Kakaolu bisküvit resepti. Eğer siz asanlıkla ideal bisküvit hazırlamak istəyirsinizsə, videomu sona kimi izləyin. Əvvəlcə 1 qaba 6 dolu yemək qaşığı un əlavə edirəm. Üzərinə 3 dolu yemək qaşığı kakao əlavə edib qarışdırıram. Başqa bir qaba isə 9 dolu yemək qaşığı şəkər tozu əlavə edirəm. Altı ədəd yumurtanı köpürənədək mikserin aşağı sürəti ilə çalıram. Şəkər tozunu az-az əlavə edərək mikserin sürətini artıraraq şəkər tozu əriyib, yumurtanın rəngi ağarıb qatılaşanadək dayanmadan təxminən 10-12 dəqiqə çalıram. Bu reseptdə qabartma tozu istifadə olunmur. Videonu diqqətlə izləsəniz, yumurtanın həcminin nə qədər böyüdüyünün fərqinə varacaqsınız. Bu bisküvitin sirri çox yaxşı çalınmasıdır. Nəticədə belə havalı və qatı olmalıdır. Unlu kakaolu qarışığı ələyərək 2-3 dəfəyə əlavə edirəm. Silikon və ya taxta qaşıqla altdan üstə doğru eyni sürətlə havasını söndürmədən qarışdırıram. Diametri 28 cm olan bisküvit formasına yağlı kağız yerləşdirdim. Xəmiri qaba əlavə edirəm. Formanı öz ətrafında döndürüb 2-3 dəfə yerə vururam. Əvvəlcədən 180 dərəcədə 6-üst rejimdə qızdırdığım sobada 40 dəqiqə bişirirəm. İlk 30 dəqiqə sobanın qapısını açmıram ki, bisküvit sönməsin. Bisküvit bişdi. İlk istisi çıxdıqdan sonra formadan çıxardıram. Süngər kimi yup-yumşaqdır. Hazırlayan hər kəsin sevimli reseptinə çevriləcək. Buna zəmanət verirəm. Tamamilə soyduqdan sonra kəsmək olar. Videomu bəyənməyi, yeni-yeni video reseptlər üçün kanalıma abunə olub dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.